vaxtınız xeyir zəhmət olmasa kanala abunə olub videonu bəyənin ki, erməni dığaları dislike atmasın. Resurslar tükəndiyi üçün Ordu Qarabağ üzrə razılaşmanı imzalamağa təkid etdi. Oxu24.com RİA Novosti'ye istinadən xəbər verir ki, bunu Ermənistanın başnaziri Nikol Paşinyan bildirib. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın başnaziri Nikol Paşinyan arasında atəşkəsə dair razılaşma imzalanıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin, Ermənistanın Başnaziri Nikol Paşinyanın və Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin bəyanatının tam mətni açıqlanıb. Bəyanatda qeyd edildiyi kimi, hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin habelə cəsədlərin dəyişdirilməsi həyata keçiriləcək. Publiki az xəbər verir ki, məsələ ilə bağlı-bağlı Unikal Orga açıqlama verən Konstitusiya Araşdırmaları Fondunun prezidenti Əli Məmməd Nuriyev bildirib ki, bu bəndə əsasən erməni girovluğunda olan Dilqəm Əskərov və Şahbaz Quliyev Azərbaycana təhvil veriləcək. Hüquq müdafiəçi bildirib ki, bu anlaşma prosesi sürətləndirəcək. Bugün Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə son qoyulur. Tarixi gündür. Razılaşmada nəzərdə tutulan şərtlər barədə geniş məlumat verildiyindən qeyd etmək istərdim ki, bu bəyanatda Dağlıq Qarabağ ilə bağlı hər hansı statusun nəzərdə tutulmaması münaqişənin ölkəmizin ərazi bütövlüyü çərçivəsində həlli deməkdir. Publiki az xəbər verir ki, bu fikirləri millət vəkili Vüqar Bayramov deyib. O bildirib ki, növbəti 20 gündə Azərbaycanın daha 3 rayonu azad olunacaq və işğalçı ölkənin qoşunları ərazimizi tərk edəcək. Artıq erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasına başlanılıb. Digər tərəfdən, Rusiya sülh məramlıları ilə yanaşı qardaş Türkiyə ordusu da Azərbaycana gəlir. Anlaşmada Dağlıq Qarabağa xüsusi status nəzərdə tutulmadığı üçün Qarabağda yerləşən bütün şəhərlər və kəndlər Azərbaycan ərazisindəki yaşayış məntəqələri kimi iştirakçı ölkələr tərəfindən rəsmən qəbul olunur. Millət vəkili deyib ki, digər tərəfdən bölgəyə azsaylı Rusiya sülh məramlılarının gəlişi şimal qonşumuzun ölkəmizdə hərbi baza yaratması anlamına gəlməməlidir. Eyni zamanda bölgədə qardaş Türkiyə sülh məramlıları da olacaq. Bu isə o deməkdir ki, Qarabağda Türkiyədə sülhün qarantı olacaq. Daxili İşlər Nazirliyi yol hərəkəti iştirakçılarına müraciət edib. Nazirliyin mətbuat xidmətindən Oxu24.com-a daxil olan müraciət bildirilir. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin torpaqlarımızın işğaldan tam azad olunması və qazanılan qələbə ilə bağlı xalqa müraciəti hər birimizin böyük sevincinə səbəb oldu. Gecə saatlarından başlayaraq vətəndaşlarımız küçələrə axışaraq bu möhtəşəm qələbəni coşku və fərəh hissi ilə qeyd edir. Lakin müşahidələr göstərir ki, bəzi sürücülərin belə şəraitdən sui-istifadə edərək yol hərəkəti qaydalarını kobud şəkildə pozmaları, piyadaların isə onlar üçün müəyyən edilmiş keçidlərdən istifadə etməmələri digər hərəkət iştirakçıları üçün ciddi təhlükə yaradır. Sözsüz ki, belə hallar vətəndaşlarımızın narahatlığına və haqlı narazılığına səbəb olur. Odur ki, bütün yol hərəkəti iştirakçılarından qaydalara ciddi əməl etmələrini, ictimai asayişin və ictimai təhlükəsizliyin pozulmasına səbəb ola biləcək hərəkətlərdən çəkinmələrini xahiş edirik. Qələbə sevincimizin daha təhlükəsizlik şəraitində keçməsi, bu zaman hər hansı xoşagəlməz hadisənin baş verməməsi üçün nəqliyyat sahibləri yol hərəkəti qaydalarına riayət etməli, piyadalar isə onlar üçün müəyyən edilmiş yol keçidlərindən istifadə etməlidirlər. Ermənistanın başnaziri Nikol Paşinyanın rəhbərlik etdiyi Mənim Addımım blokunun millət vəkillərinə 2 saat vaxt verilib. Publiki az xəbər verir ki, etirazçılar deputatların müxalifətə keçmələrini tələb edir. Ərəb dəstəsinin komandiri Manvel Yegyazaryan müxalifət qüvvələrinə qoşulacaq Mənim Addımım blokunun millət vəkillərinə müraciət edərək parlamentə gəlmələrini və onların təhlükəsizliyinə zəmanət verəcəklərini deyib. Əks təqdirdə Afrikaya qaçsalar da hər kəsi tapacağını və hesab verəcəyini vəd edib. We'll be right back.